Azərbaycanın Ukraynadakı səfiri Elmira Axundova diasporla iş üzrə dövlət komitəsini və qurumun yerlərdəki nümayəndəliklərini birgə əməkdaşlığa səslədi. Səfir bildirdi ki, buradakı vətəndaşlarımızın köməyə ehtiyacı var, həm maddi, həm də mənəvi. Gərək diaspor təşkilatlarının xətti ilə avtobusları təşkil eləyək, cəmaata başa salaq ki, hara getmək, onlara kömək eləmək ki, o sərhədəcə getsinlər. Çünki tək başına getmək çətindir, həm də taksilər, avtobuslar çox belə nəhəng qiymətlər deyir. 2000 dolar, 3000 dolar, hər adamda bu qədər pul yoxdur, başa düşürük. Üzümüzü tuturuq biz Xarkovda Fəxri Konsul Əfqan Salmanova, Lvovda diaspor rəhbəri Teymur Məmmədova. Dnepr'da değerli emektaşımız var, soydaşımız Nəcəb Əhmədova, Jitomir'da İlqar Məmmədova, Odessa'da Birlik Cəmiyyətinin sədri Rövşən Quliyeva ve diğer şehirlerde faaliyet gösteren diaspora təşkilatların rəhbərlərinə, iş adamlarına, burada bir çoxlu iş adamları var, indi onların səsi eşidilmir, onlar neyle kömək eləyirlər? Biz yardım eləyirik, biz kömək eləyirik, biz tapırıq insanları ve bax elə günü bugün 10-15 nəfərə yardım edildi. Lakin bunu biz gerek sistematik şekilde eləyək ve bizim vatandaşlarımıza sərhədlere yakın gitmek için imkan yaratmalıyız. Dövlət komitesine ben müracaat edirim. Dövlət komitesinin bu yaxınlarda qurultay keçirdi. Radaya bir küllü miqdarda insan axını oldu. Radanın dediğine göre 100 min, 250 min üzü var. Şura var 16 nəfərdən ibaret. Xahiş edirim. Onlar da üzə çıxsınlar ve bu işte 6 nəfər diplomat qalan burada, indi təxliyə olunacaq, 3 nəfər diplomatımız qalacaq. Onlara kömək etsinlər. Hər şeyi səfirlikdən gözləmək olmaz. Və burada doğrudan da, bilirsiniz, ən çox diaspor üzvləri Azərbaycanın diasporasıdır. Və onları təklikdə qoymaq olmaz, dar gündə qoymaq olmaz. Biz hamımız gərək onlara köməkləşib, kömək eləyər ki, onlar deməli sərhədləri keçsinlər. Digər bir problem var. Onlar hamısı onların çoxu ümum vətəndaş pasportudur və yaşıl pasportudur. Əgər Polşaya getmək istəsələr ya da Slovakiya Uşgorod vasitəsilə getmək istəsələr, Xarici İşlər Nazirliyimiz marşrutları danışıb Polşa və Slovakiya hökuməti ilə, Rumıniya hökuməti ilə deməli onlardan söz alıb, vədə alıb ki, onlar ümum vətəndaş pasportu ilə vizasız köçürdəcəklər insanlarımızı. Amma indi bizdən artıq sərhəddən gəlir deməli xəbər ki, Ukrayna sərhədçiləri bizimkiləri buraxmır, ancaq Ukrayna vətəndaşlarını buraxır. Güya Moldova'da indi bəzi yerlərdə keçid məntəqələri bağlayıb. Güya Rumıniya ancaq 2 günlük tranzit vizası verir və bizdə axı zəmanət yoxdur ki, bizim vətəndaşlarımız Rumıniyaya keçsə 2 gün ərzində onlar uça bilərlər uçaqla. Uça bilməsələr onları geri qaytaracaqlar. Bəx vəziyyət belədir, çətindir. Ona göre mənə elə gəlir ki, bütün bu məsələlərdə dövlət qurumları yaxından iştirak eləməlidir. Məsəl üçün, mən Özbəkistanın və Qazaxıstanın təcrübəsini öyrənərək başa düşdüm ki, onlar bunu artıq mərkəzləşdirilmiş qaydada eləyir. Elmira Axundova Ukraynanın digər şəhərlərində olan vətəndaşlarımıza da müraciət etdi. Bildirdi ki, Bakıya təxliyə olunmaq istəyənlər səfirliyə müraciət edə bilər. Gücləndirilmiş iş rejimində çalışan qurum təxliyə olunanların siyahısını artıq dəqiqləşdirir. Çətin vəziyyətə düşmüş insanlara marşrutları təyin edirik və onlara tövsiyə edilir ki, Xarici İşlər Nazirliyindən deməli, təyin olunan yollara çıxsınlar, təyin edilən keçid məntəqəsinə yanaşsınlar. 500-600 nəfər Moldova sərhədlərini keçərək bizim səfirliyimiz tərəfindən təxliyə olunmuşdu. Hal-hazırda Moldovadır. Moldovadadılar və onların Rumıniyaya keçmək məsələsi həll olunmaqdadır. İndi mən əməkdaşlarımızın təxliyəsi ilə məşğul olacağım, çünki bizə Xarici İşlər Naziri icazə verdi ki, mən diplomatların ailələrini və bəzi diplomatları Bakıya göndərim. Səfir Rusiya ilə gedən müharibə nəticəsində Ukraynada yaşayan soydaşlarımız barədə də məlumat verdi. Həmçinin Ukraynada son vəziyyəti açıqladı. Təəssüflə bildiririk ki, Xersonda yaşayan, evin üstünə düşən mərmi nəticəsində milliyyətçi Azərbaycanlı olan, amma Ukrayna vətəndaşları Fərzəliyev Qoşqarın həyat yoldaşı Natalya Fərzəliyeva və qızı Sədinə həlak olmuş, oğlu Zaur isə yaralanmışdır. Bundan əlavə digər bir Azərbaycanlı hələ də vətəndaşlığı və adı məlum deyil. Video yayarıq, öz günahı nəticəsində evdə və ya sığınacaqda oturmaq əvəzinə əskərlərin durduğu posta yaxın maşını idarə edərək atəşə tutulmuş və ayağından yaralanmışdır. Bununla əlaqədar vətəndaşlarımıza müraciət edərək yenə də xahiş edirik hərbi texnika və döyüşlər gedən yerlərdən uzaq olsunlar, həyatlarını qorusunlar.
Ölkənin Müdafiə Nazirliyinin məlumatına əsasən hazırda 198 nəfər sivil vətəndaş həlak olmuş, 1115 nəfər yaralanmış, onların arasında da 34 az yaşlı uşaqlar da var. Belə bir vəziyyətdə vətəndaşlarımızdan evdə qalmaları tövsiyə olunur və xahiş olunur. Səfir insanlara şişirdilmiş və həqiqətə uyğun olmayan informasiyalardan uzaq durmağı tövsiyə edir. Bildirdi ki, bugün səhər saatlarında bir nəfər şəxs ona zəng edərək Malik Rəşidov adlı tələbənin itkin düşdüyü barədə yalan məlumat verib. Tələbənin babası bizə zəng edərək, nəvəsinin telefonunu verərək səfirlik əməkdaşlarından xahiş edir ki, Bakıya qaytarılmasında köməklik göstərsin. Bilirsiniz, səfirlik tərəfindən həmin tələbə ilə əlaqə saxlamışıq və o deyir ki, mənim heç bir problemim yoxdur, nə maddi, nə də başqa, amma mənəvi sıxıntım var və mən evə getmək istəyirəm. Bunu biz başa düşürük, lakin dezinformasiya nəyə lazım idi? Nəyə görə belə şişirilmiş məlumatlar yayırsın? Digər bir məlumatda güya ki, 8 tələbənin zirzəmidə güya ki, aç susuz qalması ilə bildirilir. Qeyd olmalıdır ki, səfirin əməkdaşları və ailələri də həyəcan siqnalı olduqda zirzəmiyə düşür. Başqaları kimi əvvəlcədən oraya ya yemək, ya su götürürlər. Mən soruşmaq istəyirdim. Bundan ötürü sosial şəbəkələrdə, Facebooklarda səfirliyə qarşı xoşa gəlməz ifadələr yaymaq, bizə qarşı nifrət dolu sözlər yaymaq nəyə lazımdır? Elmira Axundova vəziyyətlə əlaqədar olaraq insanlara diqqətli olmağa çağırdı.